Ilə. Onda yazı gedirsə təkrarlayaq əsas bizim dərsimizin o necə deyirlər, qaymaq hissəsini. O da qara'a at-talibu el-Qur'ana. Deməli feil, fail və məf'ul biz keçdik. Bəli. Qara'a oxudu, Bəli. Feil etdi. Yəni nəsə bir iş gördü. Feildir. Feili görən tələbədir. At-talib. Bu da olacaq fail. Fail feili görənə deyirlər, iş görənə deyirlər. El-məf'ul bihi olacaq Qur'anə. Üzərində iş görülən olacaq el-Qur'anə. Bu məf'ulun bihidir. Və sonra biz götürdük ki, el-məf'ul bihi üzərində iş görülən həmişə nasibli olur. Rahat dillə desək axırında ə olur. El-Qur'anə üzərində iş görüldü. Quran oxunuldu. Və buna uyğun biz misallar oxumuşduq. Seymur müəllim, bir sualım var. Əl-məf'ul bihi. Bihi nədir orada? Təbii ki, üzərində iş görülən, yəqin ki o də, da, də kimidir bizdə. Üzərin, Hə, bihi, bihi, bih sözü nədir? Hə, başa düşdüm. Üzərində. Şu aydındır. Məsəl üçün, qara ət-talibə əl-Qur'anə. Bəli, Talibu, üzr talib istəyirəm. əl-Qur'anə. Bəli, Qara, qara əl-talibə, talibu əl-Qur'anə. Bəli, Düzdür? Bəli, bəli, düzdür. Biz də ondan sonraki tapşırığı oxuduq, dördüncü tapşırığı. Beşinci tapşırıq səhv eləmirəmsə bizdə qalıb. Orada əslində maraqlıdır. Deyir ki, əkmilil cümələl ətiyə bi kəlimət münasibə və ضbithə bi şəkil. Boş yerlərə məf'ulun bihi qoymalıyıq. Əl-məf'ul bih. Mən fətəhə kim açdı? Nəyi? Hə, qapı olar da. Əl-bəbə. Bəli, tamamilə doğrudur. Əl-bəbə. Mən fətəhə əl-bəbə. Əla. Bəbə. Burada qasələt uxti əl-mindilə. Bəli, bəli, bəli. Əl-mindilə. İlandır əl-hayyə. Asa bizdəki əsa. Bil asa, Onda olacaq bir burada əsa ilə elbir ki də. Əsa ilə, bəli, əsa ilə. Məsəl üçün Bismillah deyirik Allahın adı ilə. Bi Bəli, əsa. bəli, bəli. Burada da olacaq qatələ. Qətlələ Bəli. də. Qətlələ. Qatələ. Ər-rəcul. Ər-rəcul. Ər-rəcul əl-həyyətə bil-əsa. Bəli. Qatələ'r-rəculu əl-həyyətə bil-asa. Əl-həyyətə ə oldu, çünki əl-məf'ul bih üzərində iş görülən, öldürülən. İndi də burada Yusuf qəhvə içirsə, şəribət Yusufu əl-qəhvətə. Tamamilə doğrudur. Şəribə Yusufu Şəribə. əl-qəhvətə. Və orada bir şey də qeyd edeyim ki, Yusufu axırında u olacaq, çünki əcnəbi ad gedir də. O əl-məmnu minəs-sarf götürəndə xatırlayırsınız orada Yusuf da var idi. Burada indi şey eləyir də, dərsi yazar yəqin ki, Bəli, dərs bəli. əs. İndi kətəbə əl-müdər kətəbəl müdərrisu əl-dərsə ələ ələl səburətə. Bəli, bəli. Səburə. Əd-dərsə burada olacaq. Müəllim dərsi lövhədə yazdı. Əla. Kətəbə. Tamamilə doğrudur.